belə kimdənsə nəsə ummaqla və yaxud kimdənsə nəsə istəməklə. Yəni bu şeylər bəzi qardaşlarda var da. Nəsiyyətlə aradan qaldırıla bilər, yoxsa ki onlara daim belə kömək eləyəmək olar. İşləyə bilirsə, yəni imkanı ola-ola işləmirsə, yəni elə adamlara vermək yaxşı deyil, sədəqədə yəni. Həm özü üçün pisdir, çox pis öyrəşir və həmçinin ümumiyyətlə cavan adam, yəni sağlam adam, sağlamdır, cavandır, işləmə qabiliyyəti var, ona heç zəkat da verilmir. Həm də istəməsi isə, insan özü üstə, özü üstəyəm, özünün istəməsi də, yəni Peyğəmbər s.ə.v deyir ki, yəni kim istəmək qapısını açarsa özünə, Allah da ona kasıblıq, yoxsulluq qapısı açar. Və həmçinin insan o qədər istəməyə vərdiş edər ki, qiyamət günü üzünün ət tökülmüş halda gələr. Və Peyğəmbər sallallahu əleyhi və səlləm, hansı ki Cəbrail mələk gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına, məşhur hədis dedik ki, ey Muhammed, nə qədər istəyən yaşa öləcəksən, kimi istəyirsən sev, ayrılacaqsan, nə istəyən əməl elə, əvəzini görəcəksən və bil ki, möminin şərəfi onun gecə namazındadır. İzzəti isə İstiğnahu alinnəs, müminin izzəti insanlardan heç nə istəmək, insanlara ehtiyacını deməmək, insanlardan asılı olmaq, belə deyək də. İstədikcə insan özü-özünü alçaldır. İstədikcə Allaha bağlanması insan azalır. İnsan hər şeyi Rəbbindən istəməlidir. Çünki Allah da ər-Razzaqdır. İmam Şafinin şeiri var, yaxşı. Deyir ki, təvəkkəltu fi rizqi aləllahi xaliqi. Deyir, mən ruzimdə məni yaradan xaliqim olan Allaha təvəkkül etdim. Və yəqin olaraq bildim ki, şək olmadan ki, Allah mənə ruzi verəndir. Əgər mənim ruzimdirsə, fəlis yəfutuni, məndən yan keçən deyil. Hətta dərin dənizlərin dibində olsa belə, Allah mənə o ruzini gətirəcək. Əgər mənimsə də, yəni. İnsan bunlar yəqin olmalıdır ki, Allah da ruzi verəndir. Sadəcə olaraq, səbəblərdən yapışmalı, çalışmalıdır ki, yəni kiməsə möhtac olmasın.